Blogger Alexei Navalny həbsxanada ölərsə, bu Rusiyanın Amerika Birləşmiş Ştatları və digər ölkələrlə münasibətlərini pisləşdirəcək. Bu sözləri Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden deyib. Navalny'nin mümkün ölümü Rusiyanın insan hüquqlarına çox zəif riayət etməsi və yaxud ümumiyyətlə bundan tamamilə imtina etməsi anlamına gələcək. Bu, faciə olardı, deyə Ağ Ev rəhbəri bildirib.